Hami Həsən bu səhvənkilərin deməli bugünkü videomuzda qaz çapardan son düşən qazanı çəkilir. Bir də bizim çox dəyərli sponsorumuz olan GameCenter.az-dan aşağıdan girib qeydiyyatdan keçə bilərsiniz və ucuz ucuya bura bilərsiniz. Qiyməti bütün saytlardan ucuzdur, yəni ən ucuz budur və kampaniyada olsa ilk 1000 müştəriyə ən aşağı endirim olacaq. Çox ucuz ala bilərsiniz. İlk 1000 müştərimizə həmişə endirim eləyəcəyik. Yəni bunu bilərsiniz. Yəni ID ilə falan qeydiyyatdan sonra keçsə mən biraz da ucuya edirsiniz. Yəni keçək videomuza. Deməli burada bizim Bərkay Kılıç abimiz var. Kılıç abimiz. Burada Roll. Yer bala diye kazanım. Ne? Sen Roll aka. I just made your girl skirt get you ripped. Adını bilmediğim ama TikToker olan Roll var burada. Ben o sırada demeli böyle bir zərimiz var. Bence çok uzat. Ciddi ol ha. Deməli nə edəcəyik? Zəli verəcəm. Zərdən neçə düşsə, ona uyğun sürətimizi artıracaq. Sizə nə artıracaq? 50 sürətə vuran vurmasın xahiş edirəm. Bakay başla. Davay tulla Bərkay abi. Yavaş dur. Nə yapırsan? Aha 5. Gəl. Bərkay abinin sürətini artırdı. Mən zamanımız bir yerə başlayacaq. Elə 5 abi. Ya gözlə. Lan uzandı lan bu. Allah zarafat. Davay 5. Neçə tulla? Tulla. Neçə tulla? Bir düşdü, Yaşadan sürətini qaldırır. Yaşadan sürəti 2 oldu. Rahat, yarada bilərsən, Fırat. Neçə düşdü? 6! Qaldır sürət, qaldır. Dəst, püsə. Ay, 7-ə qoymalıdır. Bir dəqiqə, indi yanma işte. Mənim hal-hazırda nə qədər bunlar var? Yaxın olanı, sürətini bilə savadır. Hə? 80 çıxdı. 80 aldı. 80 105. Gəlin bunu. Deməli ən yaxın olana baxırıq. Kanalıma girəcəm hal-hazırda. 83 553. Sən necə? Bərkay abi təbrik edirəm. Sağ ol. Əl sağ dostum, əl sağ. Sağ ol. Alır. Çox incitmədim. Deməli sizə bir şans verirəm. 6 dəqiqə bir kim tullasa 6. Tullanma mən bana verdim. Davay getdim. Tulla. Mən yaxşıyam. 2 çıxdı. Getdin sən. Özü bundan başlayın. Yo, ən çox atana verəcəm. 2 dənə atırı. Mən atım olmasın. Ooo, qəşək. Nəsə banandan sıra alıb təbrik edirəm. Bak, əlimdən qopasın. Abi, bana da bilsin. Memur olsun, sonra ne çatır? Bana da şurada bir şey yesene. Dur. Uyusun. Şov geç ediyorsun ben sana. Get. Şov geçer. Ben dostlar gördüğünüz kimi TikToker'ler özünü gösteriyor. TikToker değilim ben diye. TikToker. Gəl, qoyaq asın, diqqət burada olsun. Bəli dostlar, deməli, yarışmacılarımıza sual verəcəm. Düz bilən sürətini artırmayacam, səhv bilən sürətini 2 dəfə artıracam. 2 dəfə yox, 2 dənə artıracam sürətini. Azərbaycanın baş kəndi neresi? Bakı. Ahmetli. Bakı. Okey, bunun sürəti artırmayacaq, rahat. Mərdə qalma. 28-də doğru cavabdır. Bəli dostlar, indi sualımızı Rəşad'a verir. Rəşad, o vaxt tarixdə asıl. Asasın yanmış. Asasın iler paydaşlar şehir. Ah ya ben ne bileyim. Ben nasıl şehir? Kibetli. Hadi bir daha diyor. Kirbak. Ne? Kirbak şu sualın cevabı nedir? Geri zekalı. Nereye? Niye diyeyim ki cevabı? Belki bir daha sorayım. Sibirli baba. Litri su. Ben şalvar. Sağ ol. YouTube'da neyse diyor ama. Müziği aldığınızda tam size birleştirsem 78 tane olabilir. Sence? 8. Sence? 60. 60. En yakın olan şeydi, 77 videodu. Diri suyumuzu aldı. Ne? Su mu vereyim? Bəli dostlar, deməli zərə atacaqlar. Ən axırda mən deyəcəm ki, ya hamı da azalır, ya da hamı da artır. Deməli getdik. At görək. Mən şimdi yedirəm ya. Görsə tez olur. 5. Ya artacaq ya da azalacaq deyəcəm elə. Dur. Tam yeni deyəcəm. Kullan. İşte 5. O da 5 idi deyəsən, hə? Daha kullan. At elə. Bir də 6 at. Deməli 4. Sizə hamı sürətini artırır. Deməli sizə nə artırmasın, artırma, özüm artırır. Oh, dəli oldu sənə. Son sürətini artırıram. Rəşadda 9-u. Güzel Rəşad. Əslində Ralu sən əslində 11 olmalısın, sən 7 olmalıydın. Oğlum, mən yine kaybettim.
Sürət azaltma ilə çox incitmək istəmirəm. Nə qədər düşsün, sürətiniz o qədər azalır. Davay, getmiş. 2 2-li azalsın, ha, 2. Şah. Davay. Nə olur? Bu yanı! Uy. 6. Ləşanın da getdi. 6. Ver daha yolunu. Ata, ver daha yolunu. Ver daha Hadi ver atım onu. Hadi ver atım lan. Ya kurban olun lan. Asıl bak ne böyle bir ütü. Şey. Vallahi mil be, 8 olmalı. Nafsi 8. Davay. Demek dostlar, tam attığı kadar, mesela dəqiq olacaq, deyək ki, 1-6 dəqiq attı, 6 attı, 5 attı. Ona görə istirahət edəcək. Davay, rahat. Buraları söndürürüm lan. 5 dəqiqə düşürəm. Düşmədə yerdə deyəcək. Tulla. Malaka tərəf. Bırak, bırak, bırak. 1 dəqiqə. Yada saxlayın bunu 1 dəqiqə. Vaxtı qoyuram. Oldu 2 dəqiqə. Hamısını etsiniz oldu. Mən 5 dəqiqə. 5 dəqiqə. Sövdə var. Saniyəni başlattım. Gördüyünüz kimi vaxt edir. Bir dəqiqə, beş atın, beş atın. Saat kaç? Saat 1 dəqiqə olan kimi dəhşət saldı. Hər gün Dəli dostlar, dəstəyə görə Ruh Fitness zalına təşəkkürümüzü bildirir. Bizə bu şərait yaratdıqlarına görə öz təşəkkürümüzü bildirir. Əsas Zaur müəllim, çox sağ olsun ki, bizə bu cür şərait yaratdı, var olsun. Vaxtı verir misin? Vaxtı verir misin? Vaxtı verir misin? Dərkaydan 2 dəqiqə idi, daha da var bəkdə. Məndə də 5 dəqiqə var. Güzel dostlar, bu dəqiqə bitəndən sonra, dincəlmə bitəndən sonra hard gedirik də ağır, bilirsiniz, hard spor gedəcək. Aynən gençlə, video gələcək. Nətər olacaq, bunda şəhə minəcəm bunlar. Maksimum sürətlə, bazardım qədər bunlar eləyəcəm ki, ölsün, yıxılsın da biri. O vəzirə gəlsin, votovot biri. Daha nə verir? Şahar, bak 5 dəqiqə tövzə bilin. Qalib olmaz, sən ödürəm 50 mantıq. 7-də qaçıram, heç qalçılıqdım, nədir? Başlayata sən yox. Yo, yo, mənim elə istirahat edirəm, mənə qalışdım. Ralın hələ bir dəqiqəsi var uşaqlar, göstərim. Ralın bir dəqiqəsi var. 2 dəqiqəm qalır. Mən qaçmışam, belə qaçmışam, mən udmalıyam. 50 manat verəm, o ki 50 manat. İndiyə kimi pul verməmişəm heç bir şeydə. Elinlər Rəşad olsun, borcumu qaydarsınız. Uşaqlar, hamı sürətin 1-ə salsın, hamı sürətin 1-ə salsın. Faiz də hamı da 1-də yəqin ki. Deməli, başlayırıq uşaqlar, hard spor oyun gedir. Mən dediyim sürətin hamınızı artırırsınız, opşu vaxt 5 dəqiqə edəcək. İlk 1 dəqiqə sürəti 2 artırıram. Ondan sonra 3 artırıram dəqiqə, ondan sonra 4 artırıram, 5 artırıram, hər dəqiqə. Artırdı, hamı da 1-dir. 2-dir, 2. 2, hamı da 2-dir. 4, davay, başlattım. 1 dəqiqə bəlgəsi, yap 10 dəqiqə, ya 10 saniyə geçsin. 10 saniyə oldu mu? 10 saniyə oldu. Bir dənə artırdı. Bir dənə artırdı, ha. Bir de sana kal. O deyirdi ne bir de xiyar var ey. YouTube yazıyor budur ona. Bu da uşağlı dostum 15 illik. Dostum tarih seslerinden. Senin lişli. Allah canını sağ olasın. Sakin sakin sürekli çarpıyor. Ay Allah. Ay Allah. Ay Allah. Ay Allah. Ay Allah. Kanka ben de burada 16 yazdım. Onda 6 yazdım. Niye? O senin yaptığın kadar yeri de çalış. Sen bana benim tagımı ver orada ve bunu dedik de şimdi dedi. Ya bu sürəti 2-nə artırır. Sürəti 2-nə artırır. Diqqət, sürəti 2-nə artırır. Ay Allah. Qəşəng, qəşəng. Ay Allah. Bax sən öldürəm 50 manat verdim videonu. Sən öldür. Ya oğlum mən ya sokacağam 50 manat. Çalar, çətinləşdirirəm oyunu. Oyunu çətinləşdirirəm bax. Vaxtı başladıram. Sıfırladım vaxtı. 5 dəqiqə vaxt. Bax çox demirəm 5 dəqiqə. Bax başladıram. Ona qoysun da qatsın. Əlinizi buraxırsınız, heç kim əlini tutmur. Əlləri çəkirsiniz. Əlinizi çəkirsiniz də tutmursan bax da. Əlinizi çəkirsiniz. Başlattın. Kim əlini vursa promo ucuzur bax deyirəm. Əl tutmaq olmaz. Onda da 3 2 1 getdi. Ay siz deyirsə qala. Qalas əlsiz. 5 dəqiqə dur. Əl vuruyorum, çətinləşdirirəm. Acı yoxdur mən. 50 manat, 50 manat keçdi. Davay, 3-dür, sürət 2. A, peradok verir bu sənə. Uğraşdı, qılçalan belə gedir. Bəli dostlar, 1 dəqiqə vaxt keçir üçə. Bir dəfə Raul'dan başla, Raul'dan başla bir dəfə. Sürəti artıram. Ya Bərkay bəyət çox dincəlir. 10 elə, 10. Gəl də gəl, qalq da, Cavit, kamerayı çək. Ay, yəndir, səndir. Çəkilsən, elə bir sən rahatdır. Haa, çox getdi. Ay, çox getdi, çək. Açıq,
50 manat kazanmak istiyorum. 50 manat. Bizim 50 manat her yer gelip ölürüm burada. Fakat böyle biz geçtik güzel. Ya buradan Kıbrıs'a doğru giderim ben. Kerim Ahmutlar'ın bizim. Şey al sen. Afrika'da bezesi oldu. Yakşı sen de bezcan. Yok. Ama sen de bezcan. Aaaa! Sen yakşı. Neyse. Yakşı nasibine bak. Ha kaldır kaldı. Ama benim bakıyorum. Heee. Tepeden kopsaydım. Atamayayım ben. Ooo. Bir kapalı değil. Ha ne? 5000 ziyan at şeyde. Berkay abi düşüyor mu? Düşüyor mu Berkay? Berkay düşüyor mu? Berkay kaldı. Lan Berkay kaldı. Açılma mı? Berkay şurada Berkay. Berkay şurada Berkay. Berkay şurada Berkay. Çilek 30 saniye. Berkay. Berkay. Çilek 30 saniye. Sen de borsu kutuyum. Ya ya. Berkay. Çilek 30 saniye. Ben iyi bileyim. Çilek 50 mi attı mı? 50 mi attı? Çilek 30 saniye. Kapanı su. Aşağı döndü. Kapat dur dur. Kera kera suratlar. Berkay geçti arkadaşlar. Berkay geçti. Berkay ciddi. 1000 manat olsa yapardım da 50 manat. Ne söylüyorsunuz? Tanışabilir miyim Berkay? Ha, demeli. Bak son 2 dakika. 2 dakika. 4 nolu olan da. Aydınca çömeyle. Aa kaldırma. Hamsın kaldırdı. Aa kal, ben kalktım o kalkmadı. Sağ sol hamsında kaldırdı. Yaxşı. Sağ sol hamsında kaldırdı. 10 yaxşıdır, 10 yaxşıdır. En yukarı, yo, en yukarı, en yukarı kaldı. Sürat artıra. Bayıklar. Her şey basketi. Yok, el tutma yoktu. El tutma yoktu. Ha, tamam. Ölmürüm. Kaldı. Şey diyor Zeynep, şey diyor. Al elini tuttur, al buzlu. Ama çiğdim ya. Aldı, ziyan aldı. Ha, Reşat koysun sen, hadi. Kardeş. Ne tedbiresin? Oha. Oha, şu an pulunu değil. Tedbiresin. Allah! Vururum mu be? Ben dostlar iştirak edildiğine göre herkese teşekkür ederim. Ne ben kaydım videomu iştirak edilmek? Ne bir isti? Çok kötü yani. Berbat. Ne lan bu? Dalga zedir, yaxşıydı. O sen? Kim kaldı? Ya, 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 ya. Neyse dostlar, çıkışım başım bırakırır. Çok sağ olun baktığınıza göre, teşekkür ederim. Gözde, gözde. Reşad'ın pulunu təqdim elə. Pulumu doğ. Hər bir şeyləm səni. 50 maddiyimdə 1-0 yadından çıkmışdı. Hep dur, pulumu doğ ha. Sen mənə 100 ver, mən sənə 50 verim. Al onu saxla. Xırda tapdı abi. Ver, taşıdım. Ver, ver, ver. So, gördüğünüz gibi kazanan yine sabit oldu. 340 mark oldu. Ben dostlar, ümit ederim videomu beğendiniz. Eğer daha çok böyle video istiyorsanız aşağıdan video like at, kanala abone olmayı unutmayın. Bir de çileye bölmesine fikir yazmayı unutmayın. Ya da böyle tüksüz videolar çekerim burada. Orkun kaykan tutarsın.